Bir dəqiqə ərzində o sağındakı Sabirabaddan gətdiyin mişarla əğu kəsib canı qurtarmalısan. Bu köpəğinin balası Bobikdə məni otuzdurub buz kimi kafelin üstündə. İçəri bir dənə mındar qaz bıraxacaq. Nə tərpişqıracaq? Düz saatda 120 ilə. Qəddafi oğlu, qəddafi! Sən kimsən ola? Elə bilirsiniz, buradan çıxa biləcəksiniz. Mərhum öz zəhmətini sizə haram eləyir. Haram! Rəhmətliyin oğlu bu yaşa çatmışsan, bilmirsən padiyezdə nə eləyərlər? Qohamı bilsin ki, sən kim olmuşsan? Ağzımı açma mən, başa düşdün? Ağzımın danışığını bildimədim sənə va! Kürdəmirdə nəyin ki, yayda külək əsəndə, hətta yarpaq tərpərəndə tort kəsib şampan partladırlar. Tak şto, xudafiz.